Rub aleyhisselam. Quran oxuyun. Həqiqətən cənnətin dərəcələri Quran ayələrinin sayı qədərdir. Qiyamət günü olduqda Quran oxuyan şəxsə deyiləcəkdir: oxu və ucal. Hər ayı oxuduqca onun dərəcəsi ucalacaqdır. Dəyərli izləyici, heç kəsə sir deyil ki, təfəkkür və düşünmə olmadan Quran oxumaq heç bir səmərə, fayda verməyəcək və bu, sadəcə dilini tərpətməkdən başqa bir şey olmayacaq. Çünki Quran oxumağın özü də ibadətin bir növüdür. Əsas hədəfin həyata keçməsi üçün ibadətdə düşünmək və təfəkkür etmək zəruri məsələlərdəndir. Bu da ilahi yaxınlıqdır. Mən cinləri və insanları yalnız mənə ibadət etmək üçün yaratdım. Zəriyyət surəsi 56-cı ayə. Müfəssirlər bu ayənin təfsirində mühüm bir qeydi deyiblər. O da mərifət qeydidir. Mərifət olmadan həqiqi ibadət baş tutmur. Mərifətin şərti təfəkkür. Bizlərdən çoxu Quranı savab əldə etmək və yaxud dünyasını dəyişən kəsə və ya diri olan birinə savabını hədiyyə etmək üçün oxuyuruq. Bu, təbii ki, gözəl işdir. Lakin bundan da gözəl və bundan da yaxşı bir əməl var. O da budur ki, Quranı təfəkkür edərək oxuyaq. İki cür insan var. Biri mudbir, yəni geri duran. Digəri isə mutədəbbirdir, yəni təfəkkür edən, geri duran o kəsdir ki, Qurandan faydalanmadan, ondan moizə və ibrət götürmədən Quranı formal olaraq oxuyur. Belə bir insan dili ilə Qurana tərəf gəlib, amma qəlbi ilə Qurandan geri çəkilib. Dili ilə yaxınlaşıb Qurana, Quranı oxuyur. Hətta ola bilsin ki, Quranı hifz edir. Lakin qəlbi ilə Qurandan üz döndərib. Burada başqa növ insanlar da var. Mutədəbbir, təfəkkür edənlərdir. Təfəkkür edən şəxs Quranın ayələri haqqında düşünür. Bu cür təfəkkür insanı onun qəlbində və ruhunda olan qıfılı açmağa doğru yönəldəcəkdir. Onlar Quran barəsində düşünməzlərmi? Yoxsa ürəklərinə kilid vurulmuşdur? Muhammed surəsi ayə 24. Əgər biz Quranın ayələri və həqiqəti barədə düşünsək, bu təfəkkür vasitəsilə Quranın bu həqiqətləri bir-biri ilə bağlı, ardıcıl və davamlı şəkildə bizə verdiyini görəcəyik. Quranın bəzi ayələrini təfsir edir. Bəzi ayələrini ahəngli şəkildə tamamlayır ki, bu da ancaq həkim olan Allah tərəfindən sadir ola bilər. Görəsən, biz Qurandan üz çevirənlərdənik, yoxsa Quran barədə təfəkkür edənlərdən? Üz çevirənlər Quranı üzdən oxuyur və belələrinin qəlbi Qurandan üz çeviribdir. Təfəkkür edənlərsə Quranın tədbiri, nizamı ilə özünü idarə edir, nəfsini tərbiyə edir və xəstəliklərini aşkar edir. Ta ki, Quranla özünü müalicə etmək üçün. Ey insan, özünü Qurana təqdim və ərz elə. Belə etsən, tezliklə Quran barədə və Quranla təfəkkür edənlərdən olacaqsan.